Ermənistanın baş naziri Nikol Paşinyan Azərbaycan prezidenti İlham Əliyevlə görüşməyə və Qarabağla bağlı danışıqlar aparmağa hazır olduğunu açıqlayıb. Oxu24.com xəbər verir ki, bu barədə News2 saytı məlumat yayıb. Paşinyan əlavə edib ki, Ermənistan ATƏT-in Minsk qrupundan konkret təkliflər gözləyir. Ermənistan baş naziri həmçinin əlavə edib ki, İrəvan regional kommunikasiyaların açılması üçün Ermənistan, Rusiya və Azərbaycan baş nazir müavinlərinin üç tərəfli komissiyasının işini bərpa etməyə hazırdır. Allah ordumuzu qorusun. Avqustun 11-i saat 16:20-dən 21:05-ədək Ermənistan silahlı qüvvələrinin bölmələri Vedi rayonunun ərazisində, Vasarkeçər rayonunun Göysu yaşayış məntəqələrində və Çəmbərək rayonu ərazisində yerləşən mövqelərindən Naxçıvan Muxtar Respublikasının Sədərək rayonunun Heydərabad, Gədəbəy rayonunun Qılakənd və zamanlı yaşayış məntəqələri istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərinə fasilələrlə müxtəlif çaplı silahlardan, o cümlədən snayper tüfənglərindən atəşə tutub. Yeniyavaz.com xəbər verir ki, məlumatı Müdafiə Nazirliyi yayıb. Bildirilir ki, Azərbaycan ordusunun şəxsi heyəti arasında həlak olan və yaralanan yoxdur. Qarşı tərəf cavab atəşi ilə susdurulub. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır.